Salam dostlar, xoş gördük sizləri. İlk öncə videoların davamlı gəlməyini istəyirsinizsə, zəhmət olmasa kanalıma abunə olub, like etsəz, şərh yazsaz sevinərəm. Biz bugün sizinlə Popeyes fast food markasının burgerini hazırlayacağıq. Çox asan bir şəkildə siz bunu özünüz də hazırlaya bilərsiniz. Getdik. Deməli izləyicilər, ilk öncə toyuğun budunun kənar hissəsi, yəni belə deyək, bud dibi götürürük. Bud dibini ilk öncə dərisindən ayırırıq. Daha sonra səliqəli şəkildə bud dibini sümüyündən ayırırıq ki, belə deyək, ətimiz zədələnməsin. Yəni əti biz bu tür şəkildə buradan çıxartmalıyıq mütləq. Bu şəkildə görürsünüz. Əgər belə baxır yoxlayın, məsələn belə bir sümüklər qalıbsa, üstündə onları da bıçaqla kəsib ayıra bilərsiniz. Deməli, biz bu dibini belə deyək, sümüyündən ayırdıqdan sonra bunları marinə eləmək lazımdır. Bizə marinə eləmək üçün deməli nə lazımdır? Biz ilk öncə təxmini 2-4 nəfər üçün hazırlayırsınız, 2-4 boş hazırlayırsa, təxmini belə deyək, hardasa 400 milliyə yaxın süt əlavə edirsiniz qaba. 400 milliyə süt əlavə edildikdən sonra deməli, bir çay qaşığı buz əlavə edirsiniz. Bir çay qaşığı isot əlavə edirsiniz. Daha sonra təxmini bir çay qaşığı sarımsaq tozu əlavə edirik. Və qırmızı isot əlavə edirik. Sonra isə marinə soğanlarımız qarışımı qarışdırırıq. Bunun içinə baharatlarımızı əlavə edirik. Biraz qarışdırdıqdan sonra üzərini bağlayırıq. Hardasa təxminən 1 saat yaxın qoyuruq ətlər marinə olunsun. Sosumuz üçün bizə lazımdır. Deməli, biz hazırladığımız üçün təqribi 2 qaşıq 3 qaşıq mayonez, təqribi belə deyək, yarım çay qaşığı, 1 çay qaşığı, yarım çay qaşığı xardal. Daha sonra yarım çay qaşığından biraz az sarı kök. Biraz tuz. Əslində buna belə deyək, qara sarımsaq vururlar. Hoş, qara sarımsaq mən tapmaq da qeyri-mümkündür. Ona görə mən sarımsaq tozu vururam. Sarımsaq tozu vururuq. Biraz ketçup vururuq. Təqribi bu da 1 çay qaşığı qədər ketçup vururuq. Qırmızı istiyot və yaxud belə deyək, acı sos da vura bilərsiniz. Mən qırmızı istiyot vururam. Qırmızı istiyot vururuq. Və limon suyu. Sosumuz hazırdır. Sosumuzu qarışdırırıq. Əzizlər, belə bir qabda un götürürsünüz. Həmin 1 iskan, 2 iskan, təqribi 500 qram, yarım kilo qədər un götürürsünüz. İstəsəz əlavə edə bilərsiniz, istəsəz eləməyə də bilərsiniz. Çörək qırıntıları biraz əlavə edirsiniz. Bunu da əlavə eləsə daha yaxşı var, yəni mən tuz edirik. Çörək qırıntıları əlavə edirik biraz. Daha sonra unumuza tuz əlavə edirik. Tuz əlavə edildikdən sonra biraz yenə qırmızı istiyot əlavə edirik.
Kırmızı əlavədən sonra istəsəz əgər siz buna xardal tozu da əlavə edə bilərsiniz. Əgər xardal tozu yoxdursa, südlə belə deyək, xardalın tozunu da yenə yeyək özünü isti südlə qarışdırırsınız. Müəyyən miqdar biraz buna əlavə edirsiniz. Və bu şəkildə əlinizlə qarışdırırsınız ki, bir-birində maddələr qarışsın. Biz toyuğumuzu belə deyək, buna batırıb qızardacağıq birazdan. Bizim işliyində yalnız tuzlu xiyardan istifadə edəcək. Tuzlu xiyarı bu şəkildə doğrayırıq və ancaq kənar hissələrini istifadə edirik. Yoxsa bakın, kənar hissələrini istifadə edirik. Kənar hissələr bizə bağlıdır. Bunları koyuruq bir kənara. Bulkanı bu səfər hazır almışıq. Açılı vaxtım biraz olmadı bulka hazırlamada. Belə deyirlər, normal burger bulkası üstü qızarmış, sadəcə küncütsüz. Bulkalarımızı yenə həmişəki qaydada doğrayırıq. Just watch me now.